Artıq 8-ci dəfədir ki, Borçalı İctimai Cəmiyyəti olaraq gördüyünüz bu məkanda, müqəddəs Armudlu yaylasında dünya türkləri, eyni zamanda Azərbaycandan Gürcüstan insanları, vətəndaşları toplaşaraq Elat bayramına, Elat şənliyinə toplaşır, Borçalı türklərinin Elat bayramına toplaşır. Bugün də məhz 26 iyul tarixində Türkiyədən, Güney Azərbaycandan, Azərbaycan Respublikasından və Gürcüstanın ayrı-ayrı nöqtələrindən Azərbaycanlı, Gürcü, Anadolu türkü bura toplaşaraq məhz Elat təntənəsində toplaşdı. Elat öncəsi biz Köyüm Kartli qubernatoru və eyni zamanda İdmanis rayon rəhbərliyi ilə arzlı müzakirələr apardıq və müzakirələrimizin sonucu bu oldu ki, eyni zamanda İdmanis əhalisinin də istəkləri nəzərə alaraq Elat bayramı ilə yanaşı İdmanis əhalisinin də İdmanis oba keçirdiyi bayram burada keçirilsin. Amma Elat müqəddəsliyi qorunsun, Elat adı qorunsun, Elat Borçalı türklərinin Elat dostluq və mədəniyyət bayramı kimi biz bunu keçirək. Yəni İdmanisi Elat dostluq və mədəniyyət bayramı. Sonuncu dəfə 25 iyunda cənab qubernator Pata Kızanişvili ilə olan müzakirələrimiz də məhz bu yöndə idi və Pata Kızanişvili çox dəyər verdiyimiz insan bizim Elat bayramının, Borçalı İctimai Cəmiyyətinin illərlə 8 ildir ki bu məntəqədə, bu Armudlu yaylasında keçirdiyi Elat bayramının bu banerini məhz səhnədə asılmasına və Elat şənliyinə dəvət olunanları bir daha Elat bayramımız mübarək olsun deyə şüarı ilə dəvət etməyə biz onunla razılaşdıq. Lakin bugün səhərdən İdmanis rayon rəhbərliyi bizim bu banerin orada asılması ilə bağlı artıq ikili standartlarla davrandı və arxa deməli səhnədə bu banerin asılmasına icazə vermədi. Böyürdə də həmin banerin üstündən Borçalı adının götürülməsində israrlı oldular və biz Borçalı İctimai Cəmiyyəti dəfələrlə etdiyimiz güzəşlərə baxmayaraq öz milli məsələmizdə, millətimizin mədəniyyət məsələsində bu məsələdə güzəşdə getməməyimizi bir daha bəyan edirik və elan edirik ki, bu şəraitdə, bu şərtlərlə 8-ci Elat bayramını keçirmək mümkün deyil. Burada İdmanis oba bayramı keçiriləcək. Bütün bayramda iştirak edənlərə uğurlar diləyirik. Amma biz Borçalı İctimai Cəmiyyəti olaraq 8-ci Elat bayramının keçirilməsi ilə bağlı bizim çağırışımıza gələn insanlara qədəmlər mübarək olsun deyirik. Sağ olun, Türkiyədən gəldiniz, Azərbaycandan gəldiniz. Amma bugün 8-ci Elat bayramını bu şərtlərlə keçirmək mümkün deyil. Burada bayram eləyənlərə, Gürcü xalqına bu bayramda uğurlar diləyirik. Amma biz 8-ci Elatı başqa şəraitdə, başqa fəzada keçirəcəyik. İnşallah Azərbaycan, Gürcüstan və Türkiyə dostluğuna Elatın başqa bir töhfəsini təqdim edəcəyik. Çünki Elat, Gürcüstan, Azərbaycan, Türkiyə dostluğunun təcəssümüdür. Bugün burada Azərbaycan bayrağına, Türkiyə bayrağına yerli hakimiyyət orqanları tərəfində olan münasibət bizim Elatın fəlsəfəsindən onların uzaq düşdüyünün şahidi olduq. Halbuki cənab qubernator dünən Türkiyə bayrağına, Azərbaycan bayrağına böyük saygı göstərmişdi. Bütün bu halları nəzərə alaraq 8-ci Elat bayramının keçirilməməsi ilə bağlı öz soydaşlarımıza, bu bayrama gələnlərə Borçalı İctimai Cəmiyyəti adından bəyanat veririk və bildiririk ki, bugün burada İdmanis oba bayramı keçirilir və bu bayramı da biz təbrik edirik.